Hamınıza salam dostlar, mən Azə Oyunbaz. Bugünkü videomuzda Call of Duty oynuq. Yəni dostlar, yəni TF2 oynamaqdan asan olardı. Yəni dostlar, mən bu oyunu çox oynamışam, uşaqlığımın oyunudur. Bu nəsə dostlar, videos çəkirik. İstəyirsinizsə yavaş-yavaş başlayaq. Gördünüz dostlar, sis bombası atdım, ətraf qarışdı bütün. Heç kəs heç nə görmür.
Yəni dostlar, bir də onu deyim ki, headshot atmaq sistemi o qədər asandı ki, nə qədər sən headshot aparam dostlar. Heç bəlkə də TF2-da bu qədər headshot aparmamışam. Товарищ Козлов, танки противника приближаются к вашей позиции. Уничтожьте их. Приём. Thank you.
Bəli dostlar, bəlik videonun sonuna çatdı. Yəni ki dostlar, videonu bəyəndiniz. Yəni dostlar, oyun donduysa qüsura baxmayın. Çünki öz komputumda oynamıram. Özünüzə yaxşı baxın. Salamat qalın. Azə oyunbaz hər zaman xidmətinizdədir.